Qafqaz müsəlmanları idarəsinin Qazlar şurasının üzvü, Nəsimi rayonu Mərşədi Dadaş məscidinin imamı Hacı Şahin Əsəlinin vəfatından sonra həmin ibadət evinə hansı təyinat olunmayıb. Elbrus Kərimov müvəqqəti olaraq məsciddə dini ayinlərin icrasını həyata keçirib. Daxil olan məlumatlara əsasən Kərimovun dini təhsilinin olmadığı müəyyən edildi. Bununla bağlı Dövlət Komitəsi ilə Məşrəfi Tədarüş Məscidi dini icmasının üzvləri ilə görüş keçirilib. İmam vəzifəsinə təyin olunanadək qanunvericiliyin tələbinə uyğun olaraq dini halı və orta iqtisadi təsiri olan şəxsin müvəqqəti olaraq dini ayinləri icra etməsi tövsiyə olunur. İcmanın sosial layihələri və xeyriyyətçilik işlərinə dəstəyi barədə həm Cümə məscidində din xadiminin təyinatı və İcma təşisçilərinin sırasında də şəkiliklərlə bağlı da fikir mübadiləsi aparılıb. Qeyd etdik ki, məşəddə dərs məscidində Cümə namazını mərhum Hacı Şahin Həsəninin tələbəsi Kərbəray Elmir Vəliyevin qılacağı aşıqlandı. Bundan əvvəl isə Məşədi Dədəş məscidində Hacı Şahni, gənc din xadimi Elbrus Kərimovun əvəz edəcəyi haqqında məlumat yayılmışdı. Onun mədrəsə təhsilini bitirdikdən sonra Mustafa Universitetində distant təhsil aldığı bildirilmişdi.